Bu videoda sizinlə həyatımızı nizama salmağı praktiki olaraq necə həll edə biləcəyimizi danışacağıq. Xatırlatmalardan bəhs etdiyimizdə böyük şeylərdən bəhs edirik. Tövsiyə verilən zaman isə olduqca praktik, hətta minimalist bir baxış bucağına uyğun tövsiyədən bəhs edilir. Praktiki olaraq edə biləcəyimiz şeylər nələrdir? Əslində bu tip mövzularda bizə nümunələr gətirilərkən, daha çox Peyğəmbərimiz sallallahu aleyhi və səlləmin səhabələrinin, təbiunların və digər Allah dostlarının, abidlərinin hekayələrindən danışılır. Bütün gecə namaz qılan ya da bütün Quranı bir həftədə oxuyan və ya dua etməsi ilə yağışın yağması kimi hekayələri çox oxumuşuq, dinləmişik. Ancaq bu videoda bunlardan danışmayacağıq. Çünki bunları eşitdiyimizdə çoxumuzun reaksiyası, qardaş onlar mükəmməl insanlar olublar, mən ara, onlar ara, mən getdim şəklində olur. Sahabələr möhtəşəm olublar. Onlara baxanda mən yəqin cəhənnəmə gedəcəm. Bir çoxun reaksiyası bu cür olur. Buna görə də kiçik addımlarla başlamalıyıq. Ərəblərdə belə bir söz var. Leysanın başlanğıcı sadəcə bir damladır. Sonra birdən-birə güclənər, elə deyilmi? Buna görə də kiçik addımlarla başlayaq. Etməli olduğunuz ilk şey həyatınızı nizama salmaqdır. Bunu etmək məcburiyyətindəsən. Bəs həyatını nizama salmaq necə olur? Tez yatmaq. İşə namazını qıl və yatağına gir. Gecə saat 1-in yarısına qədər qəlyan çəkilən yerlərdə vaxt keçirmə. Gecələri film izləməyi, dostlarınla gəzməyə çıxmağı dayandır. Gecə 2-yə qədər İslami dərslər, İslami videolar izləmə. Bunun sənin üçün faydası yoxdur. İşə namazını qıl və yat. Və səhər tezdən qalx. Sübh namazına erkən qalx. Özünə 10-15 dəqiqə, yarım saat vaxt ayır. Bu şeylər qeyri-mümkün kimi görünə bilər. Niyə? Çünki gecələr baxılası kino, serial və futbol var. Elə deyilmi? Mümkünsüz olmasının tək səbəbi budur. Beləcə sən gecə həyatını dayandırmalısan. Gecəni yuxu üçün ayırmalısan. Bu şəkildə etsən, ən azından hər gecə yeni günahlar yığmarsan özünə. Heç olmasa hər gecə qəlbini daha çox günahın girdabına batırmış olmarsan. Ən azından yatmış olarsan və günah qazanmarsan və oyanıb ibadət edərsən. Günə sübh namazı ilə başlamış olarsan və heç olmasa həftədə bir dəfə sübh namazını məscidə getmək lazımdır. Heç olmasa bir dəfə. Hər gün getmək ağır görsənə bilər, heç olmasa həftədə yalnız bir gün get. Ancaq ikinci rükuya salamların verildiyi vaxta gedib çatacaq şəkildə etmə bunu. Məscidə erkən gedin. Və sübh namazını məsciddə qılmağın çox gözəl bir yönü var. Yəni, sübh namazını məsciddə gedənlərin təcrübə edə biləcəyi mənəvi bir hal var. Və bu, sözlə izah edilə bilməz. Namaza getdiyində, məsciddə səssizcə oturub, namazın başlamasını gözlədiyində, oturub Quran oxuduğunda, səhər saatlarında Allahdan sənin bağışlamasını dilədiyində, sağında və solunda digər mömin qardaşlarının və arxanda da saysız mələk orduları ilə birgə və Allahın huzurunda namaza durduğunda hiss edərsən bu mənəvi halı. Səhərin o erkən saatında yatağından qalxmaq və Allahın evinə getmək. Bu yalnız gecə həyatını tərk etdiyinizdə ola bilər. Sadəcə həftədə bir dəfə belə etsən, bundan zövq alacaqsan. Və məsciddən çıxıb gedərkən, kaş ki bunu hər səhər edə bilsəm deməyinə səbəb olacaq bir hal yaşayacaqsan. Kaş ki hər səhər gələ bilsəm deyərək çıxacaqsan məsciddən. Bunu həqiqətən hiss edəcəksən. Odur ki, həftədə bir dəfə ilə başla, həftədə yalnız bir dəfə və beləcə o mənəvi rahatlığı hiss edəcəksən.